ne güzel vitrin eləmişəm, ama alan yoktu. Bir manat olub indi bu dəqiqə heç nə. Sımış qan pulu. İlkini yolla bura, ilkini. İlkini yolla bura. Bura masallarının meyve bazarıdır. Mallarını piştaxtalarına səliqə ilə düzüb, alıcıların yolunu gözləyən satıcılar son vaxtlar müştəri sayının kəskin azaldığından gilirlənirlər. Bəziləri bunu ərzaq qiymətinin artımı və işsizliklə əlaqələndirir. Alverimiz yoxdur, bu zamanat hər şey bahalaşır, yağ, qənd, çay, bahadır, meyvə dağılan yoxdur. Zamanat hamısı ancaq eləyirik, bahalıq olaq görə heç kim etini almır, mallarımız elə qalır. 30 manat olur bunun meşatı. Yəni pəsək bahadır, 1 manat 30 qəpik, 1 manat 20 qəpikdir. Yağın qiyməti qalxıb, 3 manat 20 qəpik aldığımız yağ 5 manat, 6 manat olur. Cəmat işləmir də, iş yox, güc yox. Ancaq indi bu dəqiqə ancaq pensiya ilə dolanırlar, yazıqlar. Adam var, heç evində pensiya alanı yoxdur, adam var, alır. 20 şöfi. 2 manat 70 şöfi olan şey, smışqa yağı, yağlar hamısı 1 manat. Ən azı 1 manat pul qalxıb. Bu 1 manatla 1 manat mənim üçün puldur da. 20 şöfi qalxmayıb, 10 şöfi qalxmayıb, 1 manat qalxıb. Pul yox. Bu nə ilə almalıdır? Bazara gələn özünə əyin baş almalıdır. Uşaq deyir ki, ata mənim üçün falan şeylər al, anam falan şey al. Amma onu almaq da gələk buna vəsait lazımdır. O vəsait yoxdur. Pensiya 240 manat, 130 manat verilir. Bununla bir ailə, bir ay öz ailəsini saxlaya bilərmi? Heç iki nəfərli olsa da ailədə onu saxlaya bilməyəcək. Bazarda alıcı sayının azalmasının səbəb kimi iri marketlərin meyvə tərəvəz satışı ilə məşğul olması və insanların qiymətlərə aldanmasını görən satıcılar da var. Hamısı meyvə satır. Biz də satırıq, onlar da satır meyvə. Gedib qəndin pəsoyu satmır, biz 2 kilo meyvə satırıq. Deyirlər, marketdə ucuzdur, sizdən almırıq. Meyvəyə gəlirlər, danışırlar, amma girirlər dükanda, arabanı doldurub gedirlər. Bizdən almırlar, deyirlər, bahadır. Biz yazıqlar deyirik, biz də məcburuq ki, oturub baxırıq, heç nə satmırıq. Satıcılardan biri bu xanım hər gün Lənkərandan Masallı bazarına ədviyyat satmaq üçün gəlir. Deyir, gündəlik yol pulusu 8 manat təşkil edir. Bəzi günlər heç yol xərcini qarşılayacaq qədər gəlirinin olmadığından şikayətlənir. Bu xanım satışın azalmağını həm də başqa şəxsi şirkətlərin də ədviyyat satışı ilə məşğul olub onun bazarına girməsi ilə əlaqələndirir. Əvvəllər yaxşı idi, toy olurdu. Gəlirdilər, bir stəkan ədviyyat alırdılar, cəmat dolanırdı. Yaxşı da keçirdi, güzəran da yaxşı idi. İndi nə ədviyyatları alan var, nə belə özət çoxu, nə bilim o... Böyük şirkətlər açılmadı, çoxları gedirlər ola. Biz deyirik, babaların qapaqları var, ha. Gələn inanmır, deyir, qapağı yoxdur. Amma qapaqları var, bax, görürsünüz, bunların hamısının qapaqları var. Bizə inanmırlar. Ama bunu gəlib bir sərəncam çəkilən olsun. İndi siz çəkilişləri eləyirsiniz, görürsünüz, səliqəni də görürsünüz. Yəni, bu səliqəsizlik yoxdur burada. Bu sadəcə olaraq alver yoxdur, millətdə pul yoxdur. Hökumətimiz buna baxsın, cəmaata yardım eləsinlər.